atamın sənədlərini götürdüm, getdim ki, yəni heç olmasa bu sənədlərə xatirdə anamın heç olmasa bir dənə hamam verin. Atasızlıq pulumuzla dövlət bizə bunu verib, biz bunu tikib içinə girə bilmişik. Heç olmasa siz də kömək eləyin, axı verilir də fond ayrılır bələdiyyələrə, imkansızlar üçün ayrılır, düzdürmü? Dedim ki, yəni heç olmasa buna görə, bu sənədlərə görə anam üçün nəsə eləyin də işlənmiş istəyirəm də, mən sizdən təzə heç bir şey istəmirəm ki. Nə vaxtsa deyir bu bələdiyyə sökülər, onda mən sizə bunun artıqlarını verərəm. Sənəti götürdü, atdı mənim üstümə ki, bu sənət mənim nəyimə lazımdır ki? Kanalımıza müraciət edən Bəxtişən Qurbanova bildirir ki, onun atası 1-ci Qarabağ müharibəsində iştirak edib, 2 dəfə yaralanıb, 2000-ci ildə isə vəfat edib. O atasının vəfatı səbəbini tam müalicə ola bilməməsində görür. Deyir ki, anası süd vəzi xərçəngindən əziyyət çəkir. Bir dəfə əməliyyat edilsə də, daha sonra yaralan 3 şiş üçün də əməliyyat edilməlidir. Lakin ailənin maddi imkanı çatmır. Əslən Cəlilabaddandır. Danışır ki, Bakıda işləyir və 250 manat aylıq məvacib alır. Onun 50 manatını kirayəyə ödəyir və geri qalanını ailəsinə göndərir. 16 yaşda epilepsiya xəstəsi qardaşı var. Müsahibimizin sözlərinə görə bütün bu sadaladıqları və qeyri problemlərlə bağlı aidiyyatı qurumlara etdiyi müraciətlər nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Atam 2-ci qrup Qarabağ əlli olub, 1992-ci ildə döyüşüb, Sırxəvənddə döyüşüb, Şirin müəllim Mirzəyevin batalyonunda döyüşüb 92-ci ildə. İki dənə güllə yarası alıb, biri döş qəfəsindən, biri də amma ciyar tərəfdən də, dəqiqliyim bilmirəm, epikrizlər zatlar hamısı məndədir. 2000-ci ildə rəhmətə gedib. 2000-ci ildə rəhmətə gedib, yəni xəstəliyə düşüb, xəstəliklə də bağlı baxmayıblar. Ki, yəni bu insan oradan gəlib, o cür döyüş görüb bu insan, o cür qorxular yaşayıb, gəlib xəstəliyə düşüb də, nənəm yazıb göndərib, atamın anası yazıb göndərib nazirliyə filan ki, yəni budur vəziyyəti deyib, xəstəlikdən ölüb, biz ona dərəcə verə bilmərik. Xəstəlikdən ölüb də deyib, sənədlər hələ də qalır, nənəmə göndərilən, nazirlikdən göndərilən sənədlər hələ də qalır ki, xəstəlikdən ölüb. İndi də anam xəstədir, xərçəng xəstəsidir. Süd vəzi xərçəngidir. İlk dəfə əməliyyat olunub, üzrə ikinci də artıb şişlər. 3 dənə olub. Birini götürdülər, əvəzinə 3-ü əmələ gəlib. Özüm də işləyirəm, 250 manat maaş alıram, 50 manata bu evdə qalıram. Qalanını da rayona göndərirəm. Cəlilabad rayonunda yaşayıram, ora qeydiyyatındayıq biz. Kənd sovetinə getdim, atamın sənədlərini götürdüm, getdim ki, yəni heç olmasa bu sənədlərə xatirdə anamın heç olmasa bir dənə hamam verin. Atasızlıq pulumuzla dövlət bizə bunu verib, biz bunu tikib içinə girə bilmişik. Heç olmasa siz də kömək eləyin, axı verilir də fond ayrılır bələdiyyələrə, imkansızlar üçün ayrılır, düzdürmü? Dedim ki, yəni heç olmasa buna görə, bu sənədlərə görə anam üçün nəsə eləyin də işlənmiş istəyirəm də, mən sizdən təzə heç bir şey istəmirəm ki. Nə vaxtsa deyir bu bələdiyyə sökülər, onda mən sizə bunun artıqlarını verərəm. Sənəti götürdü, atdı mənim üstümə ki, bu sənət mənim nəyimə lazımdır ki? Getdi icraya, dövlətdən yardım gəlirdi, Heydər Əliyev fondundan ərsizlər üçün yardım gəlirdi, bir qutu produkt gəlirdi. Onu kəsdilər. Onunla bağlı da getdik, həm də ki, dərdimizi başa saldıq da, icraya dedim, bilmirəm, hamıda kəsdilər, dedildi, eylənə görə ki, hamıda kəsdilər. İzahat yox, deyirlər, dövlət vermir, biz də vermirik. Dövlət bizə versin ki, biz də sizə verək. Getdi icraya, icra dedi ki, yaxşı, biz sizlə əlaqə saxlayarıq, əlaqə nömrəsi götürdü, köməkliyi olunlar, narahat olmayın, dərd nədir, problem nədir. İzah elədim ki, yəni xəstə qadındır da, çimə bilməz, piləkandır da, biz də elə bir düşürsən, necə başa salın, bu evdən belə açıqdır da, əməlli başdı, orada qadın necə yunsun. Dedim, ondan sonra dedi, narahat olmayın, biz sizlə əlaqə saxlayarıq, bizə nəsə eləsələr, dövlət bizə heç nə vermir, bizə nəsə versələr, biz də sizə verək. Siz onu kim deyir ki, dövlət bizə nəsə verir ki, biz də sizə gətirək, verək. İcra deyir ki, dövlət bizə vermir, biz sizə verək. Qayıtdıq gəldi, üstündən 7 ay, 8 ay keçdi, heç bir xəbər gəlmədi. Üzrə hardasa il yarım keçir üstündən az qalı. Hələ də bizə oradan heç bir zəngzat gəlməyib. Yəni, anamın xəstəliyi ilə bağlı sizə müraciət elədim. Yəni, ümidim sizə gəlir. Allah and olsun, başqa yerdən ümidim yoxdur mənim. Artıq 3 dənə şiş əmələ gəlib, nə müalicəsini elətdirə bilmişəm, həkim aparıram, həkim deyir ki, müalicəsini elətdirməyibsən, üstümə niyə gətirirsən? Deyirəm ki, həkim, mən dilənib dolanıb bu pulu yığıram da, 3000 manata qədər pul çıxdı əməliyyatında. Mən indi ikinci dəfə əməliyyatına pulu hardan tapım gətirim? Birinci əməliyyatında bir dənə şiş idi. 3000 manat getdi, yol pulu, hamısı da həkim xərcləri, sarğılar filan, hamısı bir yerdə 3000-ə qədər getdi. 1500 demişdi həkim, yəni o qədər getdi, sarğıya gəlib gedirdi, hər gün marşruta minmə, nə bilim, neynəmə, qorumalıydı da özüm. İndi o şiş olub 3 dənə, bir dənəni götürdülər, əvəzində 3 dənə əmələ gəldi.
İndi o 3 dənəni də əməliyyat eləyəcəklər də, əməliyyat olunmalıdır o da ki, artmasın. Bu art getdikcə artır ağrılarda, yəni dəbərə bilmir anam. Böyrü üstə qalır, bir qolu əməlli başlı işləmir anamın. Ona görə mən sizə müraciət elədim. Öz xəstəliyimlə bağlı uşağım var mənim. Mən nə vaxta qədər çatdıra bilmirəm, həqiqətən çatdıra bilmirəm. Tək böyüdürəm, uşağımı da tək böyüdürəm, anama da tək baxıram, qardaşıma da tək baxıram. 16 yaşı var qardaşımın, epilepsi xəstəsidir. Dəqiqə başı qırc olur, qalır, bədən işləmir də. Əlimlə o üzə çevirirəm, bu üzə çevirirəm. Orada elə bir iş yoxdur ki, mən uşağımdan ayrı qalam, gedəm orada işləyəm, maaş da göz qabağında. Burada yenə bilirəm ki, məsəl üçün uşaq ağladı, qaça-qaça gələ bilirəm evə. Yəni yaxındır. Orada mən uşağımı götürüb sahəyə gedə bilmirəm axı. Uşaq da mənsiz qalan uşaqdır. Uşağımı götürüb sahəyə gedə bilmirəm axı. Sosial yardım üçün 10 dəfədən çox müraciət eləmişəm. Yazmışam, göndərmişəm sənədi. Evimə yoxlama gəlib, 20 gün, 1 ay çəkib, ay yarım çəkib. Evimə yoxlama gəlib, gediblər. Adıva torpağı var. Adıma heç nə yoxdur mənim. Heç-heç nə yoxdur mənim adıma. Adıva torpağı var. 76 sot torpağı var adıva. Mənim adıma heç-heç nə yoxdur. Nə evim var, nə maşınım var. Heç nəyim yoxdur mənim adıma. Bilmirəm, yazdılar 76 sot torpağı getdilər. İmtinanı vurdular. Ondan sonra təkrar bir də vurdum. Onun da pulum mənə qonşu verir, ya kimsə verir, ya özüm işləyirəm. Hələ bu Bakıya gəlməmişdən əvvəldə rayonda bilirdilər vəziyyətimi. Getmişəm mən desinfədə ağlamışam ki, mənim pulum yoxdur, mənim imkanım yoxdur. 10 manat göndərməyinə pul verim, mən özüm göndərə bilmirəm. 10 manat göndərməyinə verim, 7 manat bir sənətə alırlar. Nə bilim, 3 manat birini alırlar, 5 manat birini alırlar. Kənd sovetindən arayışa 5 manat alırlar. Hamısı puldur da. Mənim o imkanım yoxdur. Mən gedəm təkrar-təkrar rüsum ödəyəm. Mən oradan sənədləri yığam, göndərəm. Mənə deyir ki, bizim nəyimizə lazım deyir. Belə yazılıb da deyir. Sənin adıva torpağı var. Getmişəm bir həftə gözləmişəm ki, adıma torpağı yoxdur. Sənəd almışam, çıxarış ki, adıma heç nə yoxdur. Təzədən sənəd vermişəm. Gəliblər bu səfər ki, 3 ay gözləmişəm. 2 ay, 3-cü ayın ortasında gəldilər, gediblər adıma, artıq gəlir vurublar. Haradan vurublar, bilmirəm. Rayon yerində işləyirəm, sahəyə gedirəm, ayda 150 manatı çıxmır da mənim maaşım. 150 manatdan yuxarı qalxmır. Niyə? Yağış yağır, işə aparmırlar, günəş çıxır, nə bilim, o su var, bu su var. Bir gün gedirlər, 5 gün getmirlər, ya adam artıq olur, istəmirlər, aparmırlar. Yəni, 150 manatdan o yana çıxmır. Aşağı olur ki, yuxarı olmur mənim aylıq gəlirim. Gedib adıma yazdırmışam da 150 manat olur. Gedib adıma artıq gəlir yazıblar. İmtina vurublar. Artıq gəlirə görə mənim adıma imtina vurublar. Dedilər, düşmür. Səbəb? Xəstəxanadan da dedilər, xəstəliyinə görə düşmür. Pensiyaza düşmür. Gərək bütün kəsib götürələr harasınsa, ondan sonra pensiya düşər. Xalqımdan kömək istəmək istəyirəm, dövlətimdən istəyirəm, dövlətim mənim səsimin ücrəni eşitməyəcək. Necə ola bilər ki, mən bu boyda çəkilişə çıxıram, dövlətimdən bir nəfər mənim səsimi eşitməyəcək. Bir nəfər eşitsin də, bir nəfər mənim səsimi eşitsin də dövlətimdən. Desin ki, ay qızım, ay balam, sən niyə bu vəziyyətdəsin, niyə çıxıb xalqdan kömək istəyirsən, mən sənin dövlətin olaraq sənin arxandayam. Mehriban xanım Əliyevanın əməliyyat elətdirmə fondu var da, belə bir şey var, düzdürmü? İmkansızların əməliyyatını da elətdirir, öhdəsinə də götürür, düzdürmü? Mənim də anam eləsinlər də, nə olar? Axı, mən o gücdə deyiləm, axı, mən 250 manat maaşla o gücdə deyiləm, axı, mən anam əməliyyat elətdirəm təkrar. Əməliyyatın da kimlərsə elətdirib, mən öz gücümü elətdirməmişəm, kimlərsə elətdirib. Allah köməklər olsun, kimlərsə elətdirib onu da, mən eləməmişəm axı. Mən dövlətimə sığınmaq istəyirəm, arxalanmaq istəyirəm. Nə vaxta qədər icraya gedəcəm, burnumun üstündən vuracaqlar. Kənd sovetində burnumun üstündən vuracaqlar. Nə vaxta qədər? Hansı günə qədər olacaq belə? Məsələ ilə bağlı Dövlət Sosial Müdafiə Fonduna göndərdiyimiz sorğuya cavab olaraq sözü gedən qurumun İctimaiyyətlə Əlaqələr Departamentinin müdiri Rəşad Mehdili kanalımıza bildirib. Stat. Cəlilabad şəhər sakini Qurbanova Bəxtişən İntiqam qızının ünvanlı Dövlət Sosial Yardımla bağlı müraciətinə əsasən ailənin yaşadığı ünvanda maddi məişət şəraitinin müayinəsi həyata keçirilib. Müayinə zamanı Bəxtişən Qurbanovanın ailə gəlirlərini ərizə bəyannamədə düzgün qeyd etmədiyi müəyyən olunub. Ailənin orta aylıq gəliri 55 manat göstərilsə də, gəliri bundan bir neçə dəfə çoxdur. Bəxtişən Qurbanova müqaviləsiz olaraq işlədiyi torpaq sahəsindən aylıq 150 manat və keçmiş qaynası tərəfindən aylıq 100 manata dək əlavə köməkli edildiyini bildirsə də, bu məlumatlar ərizə bəyannamədə öz əksini tapmayıb. Bu səbəbdən vətəndaşın ünvanlı sosial yardımla bağlı müraciətinə imtina cavab verilib. Vətəndaş yaranmış uyğunsuzluğu aradan qaldırıb elektron qaydada yenidən müraciət edərsə, ailənin ünvanlı dövlət sosial yardım almaq hüququnun yaranıb-yaranmamasına yenidən baxılacaq. Statın sonu.